Ey Adəm oğlu, sən insan olaraq yalnız və yalnız günlərdən ibarətsən. Sənin həyatından bir gün gedəndə səndən bir parça gedir, səndən bir cüz gedir. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm zamana qarşı diqqətli olmağa əmr edir. Bir çox hədisdə, o hədislərin birində Allah Resulü aleyhissalatu və səlləm buyurur ki, məşğuliyyət gəlməmişdən öncə boş vaxtın qədrini bil. Və digər rəvayətdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qiyamət günü qulun ayağı hesab meydanından götürülməz, bəzi şeylər barədə soruşulmadıqca və o şeylərdən birisi və birincisi insanın ömrüdür, insanın vaxtı. İnsan həyatını necə keçirib və vaxtını nəyə sərf edib. Ona görə Ömər İbn Abdülaziz rahimehullah deyərdi ki, Yəbnə Ədəm, Əl-leyl və nəhər ya'mələni fik fa'məl fihimə. Ey Adəm övladı, gecə nə gündüz daima sənin üzərində işləyir. Sən də onların üzərində işlə. Yəni, sənin həyatın budur. Üzərindən günlər keçir, gecə gəlir, sənin üzərində daima işləyirlər və sən də onların üzərində işlə. Yəni, gecəvi, gündüzvü boş etmə. Ona görə sələflər deyərdilər ki, şək yoxdur ki, malını zay edən adam səfeh birisidir. Lakin vaxtını zay edən adam ondan da səfehdir. Niyə? Çünki zay olmuş, itirilmiş mal ehtimal var ki, haçansa bir gün geri qayda. Lakin itirilmiş vaxtı sən nə ilə geri qaytaracaqsan? Ona görə sələflər deyərdilər ki, وَإِذَا أَرَدْتَ أَنْ تَعْرِفَ دِينَ الرَّجُلِ فَانْظُرْ إِلَى لِسَانِ. Əgər bir insanın dinini, imanını bilmək istəyirsənsə, onun dininə bax. Biləcəksən hansı imanın, hansı əxlaqın sahibidir. وَإِذَا أَرَدْتَ أَنْ تَعْرِفَ عَقْلَ الرَّجُلِ فَانْظُرْ إِلَى وَقْتِ. Əgər bir insanın ağlı səviyyəsini bilmək istəyirsənsə, onun vaxtına bax. Bax, gör insan öz vaxtına, ömrünə, həyatına nisbətdə onun münasibəti nədir? Onda biləcəksən ki, insanın ağlı səviyyəsi nədir? Ona görə İbn Qeym rahimehullah deyir ki, şək yoxdur ki, vaxtı zay etmək ölümdən şiddətlidir. Vaxtı zay etmək ölümdən şiddətlidir. Nə üçün? Çünki ölüm səni bu dünyadan ayırır. Ölüm səni bu dünyanın naz nemətindən ayırır. Ölüm səni bu dünyanın şəhvətindən ayırır. Ölüm səni öz əhli əyalından ayırır. Lakin vaxtı zay etmək insanı axirətdən, insanı Allahdan, insanı ibadətdən və Allaha yaxınlaşdıracaq əməllərdən ayırır.